Aleykassalam ve rahmetullahi ve berekatuh. Sual sakkal barisindedir ki, sakkalın hükmü nedir? Sualın cevabına geldik de. Işte. Elhamdülillahi vahdeh. Vessalatu vesselamu ala men la nebiyye ba'da. Ama ba'd. Değerli Müslümanlar, sakkal Resulullah'ın değil, hatta Hazreti Adem'den gelen bir sünnedir. Saqqal insanın ilk yaranışından gələn kişilərə məxsus bir sünnədir, adətdir. Saqqalın bir müsəlmanın Allah üçün saxlamaşı vardır. Allahın dini üçün, Allahın dinindəki ən möhtəbər insanların saxladığına e, mütabiət edərək saxlayanlar vardır və bir də Bunu müşriklər də, dinsizlər də və yaxud da ki, cahillər də saxlayırlar dəb üçün, adət üçün. Deməli bir müsəlman onu Allahın rəsullarının sünnəsi olaraq saxlayırsa, saxladığı saqqala görə Rəbbinin yanında mükafatlandır. Amma kimlər ki, dəb üçün, görüntü üçün və yaxud da ki, özünü e dinə aid olmayan insanlara bənzətmək üçün saxlayırsa, o insanlar ona görə nəyin ki mükafat, hətta cəza alarlar. Qaldı ki, Resulullah sallallahu alayhi və sallam saqqalınızı uzadın, bığlarınızı qısaldın. müşriklərə mühalif olun deyə əmr etmişdir. Saqqalın da bir İslam görüntüsü vardır. İslam görüntüsü. Bir müsəlmanın saqqalı özü də onun ola bilər, müsəlmanlar çox da hiss etməsinlər. Onu müşriklər daha yaxşı hiss edir. Ona görə də kim Allah üçün saqqal saxlayıbsa, o çoxlarını narahat edir. Amma kim cahillərə özünü bənzədərək saqqal saxlayırsa, həmin saqqalı hətta dəbdən görürlər. Ona görə də dəyərlər müsəlmanlar. Biz saqqal saxlayanda Rasulullahın dediyi formada Saqqalınızı uzadın, bığlarınızı qısaldın. Bu görüntüdə saqqal saxlamaq lazımdır. Saqqalınızı uzadın sözü bir neçə hədisdə fərqli ifadələrlə gəl gəlmişdir. O ifadələrin hər biri saqqalı buraxın, yəni əldəyməyin mənasına gəlir. Əldəyməyin saqqalınıza. Burax uzansın. Bığlarımızı qısaldın deyəndə, baxın dəyərli insanlar, Bığların qısaldılması da bığın tam olaraq qırxılmasıdır demək deyil. Bunu da düz anlamaq lazımdır. Bığı qısaltmaq deyəndə yalnız e, bığın ən maksimum uzanması dodağın üstünə yaxın yerə qədər olmalıdır. Bir möminin üst dodağına bığı düşməməlidir. Üst dodağının e, bığına bığın üst dodağa çatan hissəsindən vurmaq lazımdır. Qısaldın sözü ora deməkdir. Məsələn üçün sahabelərdən Ə e, Onar bin Xattab rəziyallahu anhunun bığları saqqalının üstünə tökülərdi. Amma dodağının üstünə deyil. Ali ibn Əbu Talib isə bığını tam vurardı. Demək olar ki e, bığından bir şey saxlamazdı. Az saxlayardı. Yəni saxlayardı, az saxlayardı. Eee, yəni bu da sahabelərin bizə Allahın Rəsulunun əmr etdiyi formanın görüntüsüdür. Bizə necə göstərilmişdir. Saqqalın hökmü şəriətdə eee vacibdir. Saqqal saxlamaq vacibdir. Çünki Rəsulullah sallallahu əleyhi və səlləm əmr etmişdir. Saqqalınızı buraxın deyə əmr etmişdir. Bu əmrdir, hökmi vacibdir. Saqqalın qırılmasına gəldikdə isə saqqalın qırılmasının hökmi haramdır. 4 məzheb imamının 4-ünə görə də bu haramdır. Təhrim, hökmi haramdır. Saqqalı tamamilə qırmaqın hökmi haramdır. 4 imamdan yalnız Şafii məzhebində olan 2 imam Ar-Rafi'i ve An-Nawawi, Bu iki imam sakkalın tam kırkılmasını makruh görmüştüler. Bunlar da Şafii mezhebinin imamlarındandır. Ona göre de eğer Şafiilerden biri sakkalını kırksa ve bizim mezhepte bu haram değil dese yanlış danışır, imam Şafii'ye dil uzatmış olur. Çünki İmam Şafeyə görə bu haramdır. Dörd imamın dördünə görə də saqqalın qırxılması haramdır. Yalnız Şafii məzhəbindəki 2 imam, Rafi er-Rafi'i və En-Nevvi. Bu 2 imam makruh görmüşdürlər. Yəni İmam Şafeyi deyil. Bu 2 imamın da makruh görməsini İslam ümmətinin bütün elm adamları onları qınamışdırlar buna görə. Onların bu sözünü zəif görmüşdürlər. Yəni onların rəyi İslam ümməti üçün keçərli deyil. Çünki bəzi elm adamları 4 e, səbəb gətirmişdirlər ki, ola bilsin ki, onlar bu səbəbə görə kimə isə bu fətvanı veriblər. Bunlar da fətva veriblər. Bir qovma Ona görə də ehtimallardan biri budur ki, ola bilsin onların yaşadığı yerdə saqqal saxlayanları cəzalandırırmışlar, bəlkə ona görə veriblər bu fətvanı. Və ya xodda ki, onun nəyini nəzərə alıb veribsə, amma bu hökmü verənin şəriətdə tutarı yoxdur. İslam şəriətininə görə saqqalın qırılması haramdır. Tam qırılması. Amma alim adamları ihtilaf ediblər nədə Saqqalıq qısaltmaq olar ya olmaz? Bunda ixtilaf ediblər. Qısaltmaq da bir ovucu nəzərdə tutur. Bir ovucu nəzərdə tutur. Deməli, sahabələrdən bir neçə sahaba vardır ki, onlar da məşhur sahabələrdir. E, sayaq onlardan Ali ibn Əbu Talib saqqalını bir ovuc qısaldanları sayırıq. Sakkalını sakalını hacda ve umrada bir obuz kısaldan sahabeler. Ali ibn Abu Talib, Abi, Abu Hurayra, Abdullah ibn Umar bin Khattab, Tavuz, Qasim bin Muhammed bin Abi Bakır. Demek bu sahabeler ve ahırda da iki təbəin sayıldı. Baba iki təbəinlər. Bunlar həcc və umra edəndə saqqallarını bir ovucdan sonra qırxdılar. Həcc və umra edəndə. Yalnız bu sahabelərin bu işi görməsi gəlir və elm adamları da qısaltmaq barəsində ixtilaf ediblər. Qısaltmaq da bunu nəzərdə tutur. Yəni bir ovucdan sonranı Amma tamamilə qırxılmasında isə heç bir şək yoxdur ki, haramdır. Amma lahp azaldıb az saxlamaq isə o ümumiyyətlə e, eləm adamları deyil ki, o da elə qırxılma bölümünə girir. Yəni bir az saqqal saxlayır e, və ya ki maşınla vurur və elə zənn edir ki, saqqalı saxladım, o o da inşallah ə daha doğrusu Allah bilir. Daha incə rəyləri də araşdırmaq olar, kimsə nəsə deyib, amma dörd imam saqqalın tam qırılmasını haram görüb, qısaltmağı icazəli görüb, qısaltmaq da ovuc nazərdə tutulur. Bir ovucdan sonra qısaltmağı nəzərdə tutulur. İmam Malikdən soruşublar ki, e, bəlkə birinin saqqalı çox uzundur, İmam Malik deyib çə kisaltsın, bir ovuc qısaltsın. Deməli qısaltmaq da deyildikdə işte, bir obucdan söhbət gedir. Bu Allahın Rəsulunda sallallahu alayhi və sallamın sünnəsi və onun görüntüsü idi. Allahın Rəsulundan da e, gəlir ki, Rəsulullah bir səhabəyə deyir ki, bir obucdur 40, amma o zəifdir, e, hədis səhih deyildir. Allahın Rəsulundan bir obuc qırmaq gəlmir. Bu bir oğuz kırxmaq deyildiğimiz kimi. Bu sahabelerden gelir. Sahabelerinde özleri yani belə ediblər. Hadis danışmayı bunlar Resulullah'dan. Vesselamu <Sessizlik> aleykum ve rahmetullahi ve berekatuhu.